Bakının Pirşağı qəsəbəsində bir qrup məktəbli arasında kütləvi dava olub. Qafqazinfo xəbər verir ki, insident 188 saylı tam orta məktəbin şagirdləri arasında qeydə alınıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin inspektoru, polis kapitanı Nurlan Əliyev bildirib ki, dava olması barədə daxil olan müraciət əsasında ərazi üzrə polis orqanında təhqiqat araşdırması başlanılıb. Xəsarətlərin dərəcəsini müəyyən etmək üçün müvafiq ekspertiza təyin edilib.